Azərbaycan şəxsiyyətinə salam. Şuşa bəyannaməsi imzalandı və imzalanan bu bəyannamənin tarixi əhəmiyyəti çox böyükdür. Bir millət, iki dövlət, Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir. Bu ifadələr üstəgəl ayın 15-i Milli Qurtuluş günü, üstəgəl Qars müqaviləsinin 100 illiyinin ərəfəsidir. Bütün bu tip hadisələr və ifadələrin fonunda Şuşa bəyannaməsinin imzalanması Azərbaycan və Türkiyə arasında olan münasibətləri tamamilə başqa bir mərsəyə, yüksək bir zirvəyə qaldırdı. Bu istiqamətdə danışmaq niyyətimiz var. Elona görə də millət vəklə arzuna və realitirdə də. Az mənim hər vaxtı xoşbəxtəm. Təşəkkür edirəm dəvətinizə görə çox sağ olun. Baxdıq, diqqətlə oxuduq hamısını və bəlli oldu ki, həqiqətən də Şuşada imzalanan bu bəyanatnamənin arxasında çox böyük məqamlar var. Bəli, Ərdoğan dedi ki, 11 səhifədir, amma bu 11 səhifənin hər, hər hərfinin, hər ifadəsinin nə qamına, səbəbinə, vəsar vəlaha bütün anlamlarına baxanda görürük ki, əslində qalsa iki dövlət arasında münasibətlər bundan sonra isə tam başqa bir səviyyədə inkişaf etməəlidir. Düz buyurursunuz. Ümumiyyətlə çıxışınızın əvvəlində siz də qeyd etdiniz ki, məs qurtuluş günü eyni zamanda 15 iyunda hətta qeyd etdim ki, məs Şuşada imzalanması bunun özü çox mühüm əhəmiyyət kəsb edir. Və əgər siz diqqətlə baxdınızsa Füzulidə qarşılanma mərasimində cənab prezident cənab Bərdüğona Qarabağ'a xoş gəldiniz ha. belə bir müraciət də etdi. Bu birbaşa da Qarabağ'ın e, məs Azərbaycan torpağı olduğuna bir daha sübutdur. Eyni zamanda e, ən ciddi dövlətlərdən biri olan NATO-nun üzvü, eyni zamanda e, ən döyüşkən orduya sahib olan türk dünyasının türk dövlətinin rəhbərinin məs ə Qarabağ-a gəlməsi və Qarabağ-da belə bir bəyanamənin imzalanması bütün dünyaya bir mesajdır. Həm regional dövlətlərə, həm də zamanda regional dövlətlərin içində olan bəzi dövlətlərin havadarlarına və bütün dünyaya bir mesajdır ki, biz tək ümumi maraqdan çıxış edən dövlətlər deyilik. Biz doğrudan da bir millət, iki dövlət və dostluğu hər bir məsələdən üstün tutan qardaşlığı, hər bir məsələdən, hər bir meyardan üstün tutan iki dövlətdik. Bəyanat mə çox mühüm əhəmiyyət kəsb edir. Onu bir neçə hissəyə bölsək, hə. bildiyiniz kimi, iqtisadi, siyasi, hərbi, informasiya mübadiləsi, mədəni məsələlər, mənəvi məsələlər. Hı -hı. Bütün bu məsələlər o siz dediniz 11 səhifəlik, daha doğrusu cənab Ərdoğan dediyi 11 səhifəlik o E, bəyannamədə öz əksini tapdı. Bu e, bəlkə də e, 11 əsərə bərabər bir bəyanaməy idi. Çünki e, məs türk dünyasının bir yerdə olması, dövlətlərin bir yerdə olması, ümumi təhdidə qarşı birgə sinə gərməsi bu çox mühüm əhəmiyyət kəsb edir. İndi o bəyanamənin detallarla necə olmasını biz müzakirə edə bilərik. Onda başlayaq. Ən birinci təbii ki, məs vəziyyətdən indiki dövrdən çıxış eləyərək birinci başlayaq hərbi nöqtəyə nəzər də. Hər bir dövlətin təhlükəsizliyinə bir neçə təhdid var. Bu iqtisadi, siyasi, hərbi, terror təhdidi və digər istiqamətdə olan təhdidlərdir. Yəni hər hansı bir dövlətin təhlükəsizlik məsələsi ortaya çıxanda o təhdidin qarşısını alınması üçün müvafiq addımlar atılmalıdır. Bir misal deyərəm, məsələn 11 sentyabr hadisəsinə qədər Amerika Birləşmiş Ştatlarında dini təhdidi, təhdid saymırdılar, lakin ondan sonra o da bir təhdid oldu. Məs bu baxımdan düşünürəm ki, orada müddəada da həm ordu quruculuğundan bağlı Hər hansı bir dövlətin ərazi bütövlüyünə və ya xo e, suverenliyinə təhdid olarsa, bunun qarşısının alınması istiqamətində iki dövlət birgə addımlar atacaqdır. Xüsusi xidmət orqanlarının məs e, məlumat mübadiləsi və e, birgə tədbirlərin keçirilməsi məsələsi, eyni zamanda e, sərhədlə bağlı, sərhədin toxunulmazlığı ilə bağlı və e, hərbi sənaye kompleksində ə müəyyən ə, detalların hazırlanması böyük ə, bayraqlar kimi məsələn ə, pilotsuz uçan aparatların hazırlanması, bilgyə müəssisələrin yaradılması, ə, müəyyən naviqasiya əməli aparatlarının hazırlanması bu çox mühüm məsələdir. Yəni ümumi məsələdə yenə də gəlirik o təhdidin qarşısını almaq üçün birgə addımlar də söhbət. Əsas odur ki, yəni ordumuz da bir yerdədir ə təhlükəsiz xidmətlərimizdə bir yerdədir. Digər bütün qoşun növlərimiz, hərbi sənaye kompleksimiz də bir yerdə olacaqdır. İqtisadi məqamlara keçməmişdən qabaq mən Rəşəp Təyip Ərdoğanın bir cümləsi belə güllə kimi kəldi gözüm qabağından keçdi. Dedi ki, biz bütün fədakarlıqlara hazırıq və Putin də fədakarlığa hazırdır. Mən təbii ki, bunu iqtisadi nöqteyə nəzərdən və siyasi nöqteyə nəzərdən regionda baş verə biləcək hadisələrə hazırlıq kimi qəbul elədim. Nə dərəcə də düz başa düşmüşəm deyə bilmərəm. Mən sizə razıyam. Deməli, ümumiyyətlə, hətta dağlıq Qarabağ məsələsi 1988-ci ildən başlayanda belə bir ideya vardı ki, türk dövlətləri arasında quru sərhəd olmasın. Mhm. Yəni nə qədər ki quru sərhət yoxdur, daşınmalar çətinləşir, üçüncü dövlətin ərazisindən keçmələr, eyni zamanda hansı üçüncü dövlətə müraciət edərək bu prosesdə yardımçı olmaq və ə, Rusiya məsələsi də bilirsiniz ki, regional ə, təhdidlərdə, regional məsələlərdə ən ciddi fiqurlardan biridir. Bu gün çox mühüm məsələlərdən biridir ki, Türkiyə və Rusiya Birgə monitorinq mərkəzi hərbi baxımdan fəaliyyət göstərir. Eyni zamanda regionda e, Türkiyənin e, iştirakı ilə birlikdə Rusiyanın sülh məramlı qüvvələri də var. Yəni bütün bu proseslər e, hansı ki Azərbaycan-Türkiyə münasibətləri olacaq, bu Rusiyanın istər iqtisadi baxımdan, istər hərbi baxımdan, istə də digər istiqamətdə e, siyasi, iqtisadi və digər problemlərinə e, rəvaç verməyəcəkdir. Hı. Əksinə Rusiyanın daha da xarici bazara tətbiq çıxması üçün, eyni zamanda lojistik daşımalarda, eyni zamanda protestlərin qarşına qoyduğu hərbi sənaye kompleksinin digər məsələlərin yerinə yetirilməsində məs bu birlik daha mühüm rol oynayacaqdır. Buna görə də məs cənab Ərduğanın çıxışında da o məsələ mühüm məsələdir ki, biz burada Rusiya ilə bağlı hər hansı bir digər məsələ həll etmirik. Yəni biz tərəfdaş kimi Rusiyanın da fikirlərini nəzərə alırıq. Eyni zamanda, Hı. yəni mənim bura gəlişim, bu imzalama e, böyük dövlətlərin necə deyirlər, e, xeyrduasından da keçib. Yəni belə Hı. məsələdə ona görə də e, düşünülmür ki, e, kimsə buna icazə verə, vermə. Biz onsuz da öz e, siyasi xəttimizə aparırıq, Türkiyə öz siyasi xəttinə aparır və bu məsələlərdə e, biz bilgəyik. Yəni e, təsəvvür edin ki, Rusiya eyni zamanda NATO bloku. Biz Azərbaycan olaraq qoşulma məhəratının üzvü və heç bir hərbi bloqun üzvü deyilik. Lakin buna baxmayaraq Rusiya ilə də normal münasibətimiz var, tərəfdaş kimi, Ə, Türkiyə ilə də NATO çərçivəsində normal münasibətlərimiz var və bu proseslərdə də hamının təbii ki, regional və beynəlxalq maraqlarını nəzərə alırıq. Buna görə də düşünürəm ki, cənab İlham Əliyevin öz çıxışlarında da, öz nitqində də Rusiya məsələsi, eyni zamanda cənab Ərdoğanın da çıxışlarında Rusiya məsələsi bir tərəfdaş kimi qırmızı xəttlə keçir. Və belə olan halda, əgər iqtisadi nöqteyi nəzərdə tutan məsələlərə toxunuruqsa, ən vacib amil burada Zəngəzur dəhlizidir. Çox asan olardı ki, bəli, Ermənistan arasından keçməsin dərhal problemlərimiz həll olunurdu, amma burada düşmən tərəf var. Rusiya təbii ki, həmin o düşmən tərəfi öz qaydasında başa sala bilər, bu bəlli məsələdir. Amma yenə də məs bu bəyanatımın müqabilində Zəngəzur dəhlizinin özünün artıq faktiki startına imkan verildi də. Mən sizinlə razıyam, Zəngəzur dəhlizi artıq tək Ermənistan-Azərbaycan məsələsi deyil. Ermənistan-Rusiya məsələsi deyil. Rusiya-Azərbaycan məsələsi deyil. Tək Türkiyə-Azərbaycan və yaxud məsələsi deyil. Bu artıq beynəlxalq məsələdir. Hı -hı. E Mən bir az tarixə qayıtmaq istəyirəm. 90-cı illərdə Ümid körpüsünün açılması Ulu Öndər tərəfindən o Türkiyəyə bir çıxış idi. Çünki e, blokadada olan Naxtəvanın məs çıxışı e, həmin Ümid körpüsü vasitəsilə bu, bu təbii ki e, Ulu Öndər Heydər Əliyevin uzaqgörənlik bir siyasəti idi. Məs indi həmin o Ümid körpüsü vasitəsilə eyni zamanda Azərbaycan Ermənistanın ərazisindən keçərək məhz o körpü vasitəsilə də deyərdim Türkiyə oradan Avropaya çıxması çox mühüm məsələ. Zəngəzur dəhlizi tək avtomobil və yaxud dəmir yolu demək deyil. Oradan kommunikasiyaların keçməsi, oradan e, boruların keçilməsi, kəmərlərin keçilməsi çox mühüm əhəmiyyət kəsb edən dəhlizdir. Artıq bu Beynaxaq bir dəhlizdir. Yəni bu Ermənistan istəsə də, istəməsə də bu dəhliz necə ki, cənab prezident İlam Əliyev deyir, bu dəhliz dəhliz bərpə olacaqdır. Ha. Və o dəhliz açılacaqdır. Bu tək Ermənistanın özünü də blokaddan çıxara biləcək bir dəhlizdir. Rusiyaya da kömək dəhlizidir. Amerika Birləşmiş Ştatlarına, Fransa, digərlərinə, hamının, demək olar ki, Çindən başlamış Avropaya qədər olan o xətt həmin o Zəngəzur dəhlizindən keçməlidir və keçəcəkdir. Ona görə də iqtisadi baxımdan məs bu e, bəyanamədə Zəngəzur dəhlizinin adının çəkilməsi çox mühüm əhəmiyyət kəsb edir və yenə də deyirəm, bu artıq e, regional dəhliz yox, beynəlxalq dəhlizdir. Amma bir məqam da var. Mən 2-3 gün ərzində bu erməni mətbuatını izlədim və bəlli oldu ki, məş Şuşa bəyannaməsi ərafəsində əks tərəf düşmən faktiki Ta, siyasəti daxili problemləri, seçkiləri yaddan çıxardı və yalnız və yalnız bu bizə qarşı işləməyə başladı. Düşmənin reaksiyası. Bilirsiniz, mən reaksiyaların hamısına bir-bir baxdım. Ən ağıllı reaksiya Levon Terpetrəsinin reaksiyası Hı -hı. idi. Artıq Bu dünənki bəyanatla bağlı Qarabağ məsələsinə nöqtə qoyuldu. Ermənistan-Azərbaycan münasibətinin məs e, hansısa revanşist ideyalardan kənar olaraq nöqtəsi qoyuldu. Bu çox mühüm bir məsələdir. Təbii ki, radikallar, eyni zamanda millətçi qüvvələr e, belə bir tezislə, belə bir reaksiya ilə çıxış edirlər ki, Artıq Türkiyə öz Turancılıq ideyasını, Türklük ideyasını regionda reallaşdırmağa başlayıb və bunu e, Maş Arçax dövlətinin e, ərazisindən başlayır. E, təsəvvür elyin ki, nə qədər üzr istirəm həyəsizcə bir bəyanat ola ki, onların e, Şuşa şəhərinə gəlməsi Arçaxın sərhədlərinin pozulması deməkdir. Siz təsəvvür elyin, nə qədər bu absurd bir e, bəyanatdır. Eyni zamanda e, e, bununla da e, hər bir xalqın öz müqəddəratını həll etmə prinsipini pozurlar və s. belə bəyanatlar. Lakin bütün bu bəyanatlara baxmayaraq bütün dünyada bunu bilir. Eyni zamanda beynəlxalq təşkilatlar da beynəlxalq səviyyədə də bu başa düşülür ki, ermənlərin hansı reaksiyasından aslı olmayaraq biz öz ərazi bütövlüyümüzü bərpa etmişik, sərhədlərimizə çıxırıq və Ermənlər də məcburdur ki, delimitasiya, demarkasiya məsələlərini məhz Azərbaycanla birgə həyata keçirsin. Əsas məsələ bundan ibarətdir. Mən hər bir halda onların o bəyanatları, onların o çıxışları ümumiyyətlə boş hakiyükdən başqa bir şey kimi. Təbii ki, boş hakiyük eyni zamanda yenə də deyirəm, nə qədər seçkilərə yaxınlaşdıqça belə bəyanatlar həddən artıq çox olacaq. Düşünürəm ki, ayın 20-sindən sonra bu bəyanatlara da bir son qoyulacaq. Ən maraqlı məqamlardan da biri oydu ki, Həmin dünənki imzalama ərəfəsində məs Ermənistanın baş nazir vəzifəsini icra edən Paşinyan həm də namizəd kimi Zəngəzur ətrafında Ermənistanda gəlib ə, öz seçki platformasından danışırdı və o qədər də belə ciddi bəyanat vermədi ki, nə ola bilər? B təbii ki, o deməli idi ki, biz torpağımızdan bir qarış da kimə verməyəcəyik, sərhəd belə gəldi, lakin Zəngəzur dəhlizinin əhəmiyyətini o ciddi şəkildə başa düşdüyünə görə elə bir ciddi bəyanat da vermədi. Azərbaycanda belə onda demək olarımı ki, məs Suşa bəyanatnaməsi faktiki reydonda tamamilə xeyrətini diməyəcəm, demirəm dəyişir yox əstağfurullah, amma ümumi qüvvə balansını və iqtisadi balansı dəyişir və digər tərəfdən ayın 20-sində Ermənistanda olan o seçkildən sonra Ermənistan hakimiyyətinə gələn istənilən qüvvə fərq eləməz kim olar olsun. İstənilən qüvvə faktiki bu bəyanatla razılaşmalıdır və onunla hesablaşmalıdır. Tək Ermənistan deyil. Təsəvvür elyin ki, regionda altılıq platforma, hə. hansı ki, regional dövlətlər var, ən böyük dövlətlər İran, Türkiyə, Rusiya, Gürcüstan, ondan sonra Ermənistanın özü bir-birləyi şəkildə onlar dərk edir ki, artıq ıı, Cənubi Qafqazda reallıq dəyişir. Bu istər hərbi baxımdan, istər iqtisadi baxımdan, istər siyasi baxımdan, hətta deyərdim mənəvi baxımdan tam şəkildə bu balansın dəyişdirilməsi deməkdir. Yəni balans pozulmasa da artıq sülh balansı, sülhə doğru daha müsbət addımlar atılır. Hı -hı. Yəni ə, nə qədər Erməni revanşistləri deyək, radikalları deyə bəyanat versələr o ideyaları ilə bağlı Hı -hı. fakt budur ki Bu problemlər məhz Azərbaycanın sülh məramlı fikrinin eyni zamanda e, sülh üçün e, addımın atmasından xəbər verir. Və bunu da e, cənubi Qafqazda da başa düşüllər, Avropada da başa düşülür, bütün dünyada da başa düşülür ki, əsas burada problem sülhün bərqərar olmasıdır. Sonradan artıq kim burada yaşayacaq, kim qalacaq, bu ikinci plandır. Bu gün cənubi Qafqazda gələcək sülhün əminamanlığın bir təməli qoyulur. Bu bəyanatın da əsas istiqamətləri bundan ibarətdir. Yerdə məzbatda oxuduqlarımı dəqiqləşdirmək istəyirəm. Məs Şuşa bəyannaməsi əks tərəfin düşərgəsində böyük Turan, Turancılıq, böyük Türk dünyası bu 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 ideyaların əsası qoyuldu vəsəl və, və but kimi bəyanatlar artıq səslənir və çox böyük qorxu, hətta əks tərəf indi yəni, böyük bir qorxu var ki, məs Şuşa bəyannaməsi ümumiyyətlə Ermənistanın məhvünə doğru atılmış bir addımdır. Bilirsiniz, Ermənistan mütəmadi olaraq o ideyalardan kasatçılıq çəkir. Çünki onların o ideyalarının hamısı fiyaskoya uğrayır. Bilirsiniz ki, bunları birləşdirən əsas ideyalardan biri qondarma soyqırımı idi. Hı ee ondan sonra bu da türkçülükdən qorxurlar. İkinci məsələ qondarma, Qarabağ məsələsi idi. O da fiyasko yora kimsə məsələsi idi və gördülər ki dünəndən başlayıblar yenə bəyanat verməyə ki, məs görüşlər elə yerdə keçir ki, guya onların kilsəsi uçurulub və yaxud ee qondarma soyqırma qoyulmuş abidə uçub. Belə məsələlər bilirsiniz, mütəmadi olaraq bunlar hansısa ideyanı ortaya tutulurlar. Turancılıq məsələsində də Turan ideyasında məs Ermənli gəstən şişirdilər ki, e, yəni uşaqlar anadan olanda ki, bunlar e, türk bizim düşmənimizdir prinsipindən çıxış edərək bütün dünyaya yaymağa çalışırlar ki, lakin bütün dünya da başa düşür ki, e, Turan və yaxud türkçülük ideyası bu e, bir mənalı şəkildə millətçilik demək deyil. Bəli, mən öz millətimi sevirəm, mən e, türk olaraq bunu fəxr edirəm, fəxr duyuram, lakin bunu Hansısə o qondarma Ermənlərin o yaratdığı terror təşkilatlarına qarşı istifadə edə bilərlər. Ammac mən bu terror təşkilatı deyil ki, Turancılıq ideyası və ya xud Turan yaranması, hansısə Türk dövlətinin ikinci bir Türk dövləti ilə yaxınlaşması bunu Ermənlər sadəcə olaraq özlərinə ə, nə, nə dərəcədə xeyir eləyirsə və bundan nə dərəcədə özlərini e niçədir digərlər yazığılaşdırmağa çalışırlarsa ona görə bunlar belə bəyanatlar verir və bu bəyanatlar da mütəmadi olaraq fiyasko uğuruyur. Mən e, qısalara bir məqamda dəqiqləşdirmək istəyirəm perspektivə baxanda. Bu bəyannamə hansı mərhələdə necə real olaraq işə düşə bilər və real nəticələrini necə görə bilərik? Mən düşünürəm ki, artıq bu bəyannamə öz işini görür, artıq e, hazırlıq prosesində də e, bir, Türkiyənin Rus dövlət olaraq artıq bizim yanımızda olması, biz bunu 44 günlük müharibədə də gördük. Hı -hı. Eyni zamanda dinc quruculuq işlərinin aparılmasında da türk-türk dünyası yanımızdadır və hətta informasiya mübadiləsi o istiqamətdə atılan birgə e, platformanın yaradılması, bildiyiniz kimi, Hı -hı. bu məsələlərin hamısı artıq öz e, necə deyirlər, hazırlıq prosesindən çıxıb, artıq bunlar işçi prosesindədir. İstər mədəni məsələlər e, mədəni irsin öyrənilməsi, Hı -hı. milli mənəvi dəyərlərin qaytarılması istiqamətində, yəni iqtisadi, siyasi, hərbi, informasiya təhlükəsizliyi sahəsində artıq bu bəyannamə öz işini görməkdədir və artıq 15 iyunda bunun rəsmiləşdirilməsi prosesinin biz şahid olduq. Mən minnətdaram sizə arzunaq. Siz sağ Çox olun, sağ təşəkkür olun. edirəm. Suallar. Millət fechrə Arzunaq Evrel interviewdə qonağımız idi və bir qayda olaraq İkinci gündür ki, bu hadisənin, bu bəyanatın izini gedirik və uzun müddətə getməlidir, çünki bu bəyannamə istər biz Azərbaycan, istərsə də Türkiyə üçün çox böyük əhəmiyyət kəsb elir. Və bu əhəmiyyəti həqiqətən də hə vətəndaş olaraq başa düşmək mütləqdir. Hansısa xırda, yersiz məsələləri hamısını kənara qoymaq lazımdır. Biz yeni dövrə, yeni mərhələyə addım qoyuruq. Və burada hər bir vətəndaşın görəcəyi iş çox vacibdir. Azərbaycan, Türkiyə şa bəyanat məxəttinə. Salamat qalın. Əsası odur ki